قُلِ اللّٰهَ اَعْبُدُ مُخْلِصًا لَهُ د۪ينِ. Esselamu aleyküm. Aziz müsəlmanlar, bir çoxlarımız bu mübarək ayda orucu nə pozur, orucu nə pozmur kimi məsələlərə fikir veririk. Amma orucun savabını nə azaldır, orucun savabını nə naqisləşdirir kimi məsələlərə fikir vermirik. Bu əməllərdən qeybət etmək, nəmmamlıq etmək, söyüş söymək, yalan danışmaq, yalan şahidlik etmək və s. kimi dildən olan bir çox əməlləri misal çəkmək olar. Alimlər deyirlər ki, əgər insan bu əməllərə fikir verməzsə və bu əməllərdən çəkinməzsə, bu əməllər onun qazandığı savabı üstələyə bilər. Ona görə də bacardığımız qədər dildən olan günahlardan da qorunmağa çalışmalıyıq.